Görkəmli xanəndə, təkrarsız səs sahibi Qubə Əsgərov 1928-ci il dekabrın 18-də Salyan rayonunda anadan olmuşdur. İlk çıxışlarına rayon teatrında başlayan gənc qulu, sonra orada xalq çalğı alətləri ansamblı yaradaraq ona rəhbərliyi edir. O 1954-cü ildə təhsil almaq məqsədi ilə paytaxt Bakıya gedir. Qubə Əsgərovun Bakıya getməsində Səməd Vurğunun xüsusi rolu olub. Deyilənə görə şair onu hansısa toyuna dinləyəndən sonra səsini çox bəyənir və onu Bakıya aparır. Bakıya gedən Qubə Əsgərov burada 1954-1958-ci illərdə Asəf Zeynalladla musiqi məktəbində təhsil alaraq ustad xanəndələr Seyid Şuşinski və Nərman Əliyevdən sənətin sirlərini öyrənir. Eyni zamanda Əhməd Başxanovdan, Adil Gəraydan tar, Mithət Əhmədovdan isə bəstəkarlıq dərsi alır. Təhsilini başa vurduqdan sonra xanəndə uzun illər boyu Azərbaycan Dövlət Opera və Balet Teatrında salis kimi çalışır. O, bu teatrın səhnəsində bir sıra yadda qalan obrazlar yaradır. Məcnun, İbn Səlam, Kərəm, Aşıq Qərib və Şah İsmail obrazlarını böyük aktorluq məharəti ilə hər tərəfli açmağa nail olur. Qubə Əsgərovun heç kimə bənzəməyən səs çalarları vardı. O, bu məlahətli səsi ilə neçə-neçə xalq mahnı və təsniflərini, muğam dəstgahlarını, eləcə də bəstəkar mahnılarını və milli operadakı obrazları böyük ustalıqla ifa edərək onları bugünkü nəslə yadigar qoymağı bacarmışdı. Bu yadigarlar içərisində Qubə Əsgərovun öz bəstələri də var. Hətta bu bəstələr bir vaxtlar xalq mahnıları və təsniflər kimi tanınırdı. Çünki bu mahnıları xalq musiqisini dərindən mənimsəyən, sevən və ifa edən bir sənətkar yaratmışdı. Dolanaram başına, Muğana ceyran, Könül bağladım, Həyat var olsun, Sev ki sevən mərd ola və başqa nəğmələr Qubə Əsgərovun köksünə sıxıb dilləndirdiyi tarının tellərində yaranmışdı. Onların əksəriyyəti bu gündə ifaçıların repertuarında geniş yer tutur. Maral qaşar dağ üstə, dün qaşar Maral qaşar dağ üstə, dün qaşar Yəmənlə küsürsən, dağ çatacaqdan Yəmənlə küsürsən, dağ çatacaqdan Get, getmə maralım, yəkin dərdin alalım Gözünə düz baxmasan, gözlərinə qısmanalım Qubə Əsgərov müğənniliklə yanaşı, həm də xanəndəlik sənəti üzrə böyük bir ifaçı nəsli yetişdirən gözəl bir müəllim idi. Onun davamçıları olan xanəndələr muğam sənətində nailiyyətlər əldə edərək bu gün ustadın ənənələrini yaşatmaqdadırlar. Qubə Əsgərov müğənni kimi şöhrət qazandığı illərdə həm də İncəsənət İnstitutunun Teatrşünaslıq Fakültəsində təhsil alırdı. Tarzən, bəstəkar və xanəndə olan Qubə Əsgərov muğamat haqqında kitab da yazmışdı. Deyirlər, sənətkarın əsl qiymətini xalq verir. Bu fikir Qubə Əsgərovun timsalında bir daha özünün təsdiqini tapır. O, sağlığında layiq olduğu fəxri adı almasa da, bundan gileyli olmadı. İncikliyini isə heç vaxt üzə vurmadı. Sadəcə, çox sevdiyi sənətlə onu qəlbən sevən xalqına xidmət etdi. Geldi yarım kaşları alır canım neynim Geldi yarım kaşları alır canım neynim Aşık olmuş han gözelim düşürdür sana neynim Aşık olmuş han gözelim düşürdür sana neynim Ağzı kanka halim görüm heyran Yaradıcılığın ən parlaq vaxtlarında görkəmli xanəndə ağır xəstəliyə tutulur. Xəstə olduğunu biləndən sonra filarmoniya bağına gedib, bütün sənət dostları ilə görüşüb halallaşır. Səbəbini soruşanda isə deyib ki, mədəmdə o zəhrimardan var. Ona görə gəldim hamınızla vidalaşıb. Xərçəng xəstəliyindən əziyyət çəkən sənətkar 1987-ci ildə 58 yaşında dünyasını dəyişdi. O, musiqiyə və ifaçılığa böyük məhəbbətlə bağlanan, səhnəni məbəd, ibadətgah hesab edən sənətkarlardan idi. Elə ona görə də bugün də dərin hörmətlə, xoş təəssüratla anılır, sevilir, dinlənilir.